mənim istəklə mehriban nəvələrim, sizin bu günkü şənliyinizi səbirsizliklə gözləyirəm. Elə ki sizin dəvətnamənizi aldım, heç bilirsiniz nə qədər sevindim, dağlardan, dərələrdən aşdım, gəldim sizi görməyə. Baxın uşaqlar, qar qızı da özünlə gətirmişəm. Uşaqda baba, heç bilirsiniz sizin üçün nə qədər darıxmışdı? Özdə bəş nicaran idik. Şaxda baba, uşaqlar sizin yolunuzu çox səbirsizliklə gözləyirlər. Axı sizə onlar üçün çoxlu hədiyyələr gətirəcəkdiniz. Elədir, mən sevimli nəvələrimə çoxlu şeirlər, nağıllar gətirmişəm. Şaxda baba, siz yol gəlmişsiniz. Deyinə biraz oturub dindinizi alın və bir musiqi növrəsinə qulaq asın. Nə deyirəm, lap yaxşı. Thank you.
otur, otur, otur. Nahide dur, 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 dur oynamaya, dur, dur. Yavaş, yavaş.